Hər vaxtınız xeyir olsun. Bəli, ermənilərin xalqımıza qarşı törətdiyi Qaradağlı faciəsindən 31 il ötür. 1992-ci ilin fevralın 17-sində ermənilər Qaradağlı kəndinə hücum etdilər və dinc əhalini amansızcasına qətlə yetirdilər, onları əsir götürdülər və buna qədər ermənilər Qarabağda meşəli, cəminli, malıbəyli, quşçular və digər faciələri törətmişdilər və 14 fevral tarixindən başlayaraq onlar intensiv olaraq Qaradağlı kəndinə hücumlar təşkil edirdilər və Qaradağlı sakinləri də mərdliklə ermənilərə qarşı vuruşurdular. Əlbəttə ki, həmin vaxtların, həmin dövrdə olan mübarizə 17 fevralda ermənilərin kəndi işğal etməsi, dinç kənd sakinlərinin əsir götürülüb qətlə yetirilməsi ilə nəticələndi. Onlar həmin gün kənd sakinlərindən 118 nəfəri əsir aldılar, maşınlara yığdılar və kənd ərazisində onları güllələyərək yarı diri, yarı ölmüş şəkildə onları torpağın altına bastırdılar. Əsir aparıb saxladıqları insanlara isə amansızcasına işgəncələr verdilər. Elə biz indi həmin o 47 gün işgəncə görmüş və ermənilərin həmin vaxtları işgəncələrdə olan insanlarımıza qarşı törətdikləri vəhşilər barədə həmin işgəncə görmüş vətəndaşlarımızdan biri Oruc Əliyevdən bu barədə məlumatlar alacaq. Oruc, hər vaxtın xeyir olsun. Həmin günü necə xatırlayırsan? 47 gün sən də əsir saxlanıldı və hansı işgəncələr gördün? İşgəncələr, çox pis işgəncələr. Orada ermənilər insanlara qarşı, bizə qarşı bir vəhşiçilik, çox pis bizlər də barmaqların kəsmək, kimlərinsə dişlərini çıxartmaq, kimlərinsə ondan əlavə bizim cavan-cavan oğlanları güllələyib çıros quyusuna doldurmaq, o hamısı gözümüzün şahididir və ondan sonra qızıl dişlər kimdə vardı, cavan uşaqlar, qoca hamısına gəlib plas kupsiyinə, adı plas kupsiyinə çəkirdilər. Çox pis işgəncələr, çox bir xoşa gəlinməz hərəkətlər edirdilər. Də o insana qarşı olmuş hərəkət deyildi. Də onu mən bağışlamıram. Hələ də özümə bağışlamıram ki, elə bir hərəkəti heç bir insana şey eləməzdi. Erməni milləti çox qəddar, çox bir, nə deyim, bizə qarşı çox pis bir şeydir. Maşından düşürdülər insanları, 118 nəfər, hansı ki orada güllələdilər. Həmin vaxtda siz də oradaydınız? Oradaydım, orada da mən özüm güllə yara salmışam. Orada körpə uşaqlar vardı, 3-4 nəfər. Onları düşürəndə, mən onlara sarıb baxanda, mənə deyir, bax, sən də düşmədin, mən də güllə ilə vurdu. Onlar, o körpə 13 yaşları vardı, onlar da gözümüzün qabağından üçün güllələdilər. Əlbəttə, həmin günləri xatırlamaq çox ağrılıdır. Çünki ümumilikdə 91 nəfər Qaradağlı faciəsi zamanı şəhid oldu. Hər il fevralın bu günü Beyləqan rayonun ərazisində Xocavənd ictimaiyyətinin nümayəndələri burada Qaradağlı faciəsinin uğrunda şəhid olanlara ucaldılmış abidəni ziyarət edirlər. Abidənin önünə gül dəstələri qoyaraq faciədə şəhid olan insanlarımızı bir daha xatırlayırlar. Amma 2020-ci ildən sonra burada 2021-ci il, 2022 və 2023-cü illərdə 17 fevral tarixində insanlar fərqli şəkildə bu abidəni ziyarət edirlər. Çünki həmin faciələrin qisasını Şanlı Azərbaycan ordusu aldı və şəhidlərimizin qisasını aldı. Bəli, qeyd etdiyimiz kimi abidənin ziyarəti gün ərzində davam edəcək. Buyurun.